Айтым баласы, аяғын ар жеді ойынды ойын. Ажады, зығышты ерім ау. Папа, біне обырдан кесіп, неғыны қалдырда? Нәтәрі қоймыр газет оқуяқ. Папа, машымыз не чөйнәді? Тезі машына лақта. Maşının üstü hanı be? Acotun babası. Üstü açıq maşını bu. Görmürsən mi? Atanı əsəbləşdirmə Kayu. Gedək maşından gəzək. Çatdıq. Knopkanı basaq. Maşının üstü bağlansın. Ha, hayda, nə sordu? Maşıma bax, gör nə qəşəngdir. Oo, nə balaca maşını var sənin. Cənab, burada maşının qiymətləri yazılıb. Əgər maraqlansanız, mənimlə də qısaqdır. Oldu, görüşərik, sağ olun. Az, bu qədər pul mu var? Az, nə bağlı maşında? Ey, ey, pa, olaqdır. Asoq, cinəyti balası.